Salam hörmətli izləyicilərimiz. Masazır qəsəbəsi yeni baş yaşayış kompleksində 2 otaq təmirli əşyalı mənzil satışa çıxıb. Mənzil 9 mərtəbəli binanın 6-cı mərtəbəsində yerləşir. Sahəsi 66 kvadrat metrdir. Burası sanitar qovşağıdır. Bütün qapılar koridora açılır. Bura yatı otağıdır. Bura mətbəxtdir. Kombi sistemi quraşdırılıb. Sayısı 66 kvadrat metrdir. Burası qonaq otağıdır. Qiyməti 74 min manatdır. Abunə olmalıdır, buyurun.